Aleykümselam sallallahu aleyhi ve sellem. Qardaş sual verdi ki, bir qardaş Rəşad Hümmətova sual verdi ki, onu Əlixan Musayev olan məclisə çağırmışlar və həmən qardaş o məclisə getməyib. Əlixan Musayevə görə. Rəşad Hümmətov da cavabında deyib ki, düz etmirsən, getməmişsən, oğlan yerə getmək lazım deyil. Məclis liyəsi də dəvətə qarışılıb verməyən qardaşdan inciyib. Əxi, belə vəziyyətlərin və ya qardaşların bu cür hərəkətlərinin bizim axirətimiz üçün önəmi var ya yox? Və ya bu cürə hadisələrdə biz necə davranaq? Məsləhət verərdi zəhmət olmasa. Axıcan, ümumiyyətlə, yəni bu cür məsələlərdə yəni çalışmaq lazım ki, tələbələr, dəvətçilər öz aralarında oturub həll eləsinlər. Yəni, əgər bir insan tutan ki, hər hansısa bir əməlinə görə, bir dədinə görə və bütün insanlar toplum tərəfindən yığılışıb və onun deməli xata eləməsini qərar veriblərsə və tövbə olana qədər o uzaqlaşmalıdır, insanlar ondan uzaq durmalıdır və s. Əgər bu cür qərar verilibsə və əlbəttə ki, və bir müddətdən sonra əgər qardaş öz xatasından döndüyünü, xataları barədə rəylər bildiribsə və öz tələb olunan məsələ var da mövqesini, rəyini açıqlayıbsa və bu əlbəttə ki, yenidən bir daha, yəni yığışmaq lazımdır. Tələblər yığışmalıdır, məsələni həll eləməlidir və yeri gələndə qardaşı da çağırmaq lazımdır, oturub məsələni yoluna qoymağa çalışmaq lazımdır. Çünki bu bir tərəfdən, yəni tərk olunmayıb ki, bir tərəfin sözü ilə də, bir nəfərin sözü ilə də o dərhal bərpa olsun, düzəlsin və s. Və mən ümumiyyətlə çalışardım ki, və məsləhət edərdim ki, qardaşlar Allahın izni ilə, yəni bu cür məsələlərdə çalışmaq lazımdır, yığışaq, bir məsləhət müşavirə ilə lazım olsa, Əlxan Musayevi də çağırmaq, məsəl üçün olan etirazları ərz eləmək, qoy kimcə nəsə belə şübhə varsa və ya da kimsə hansısa bir onun nöqsanını, xatasını bilirsə, qoy ərz eləyək, bildirək və qardaş əgər o məsələdən qayıtdığını və ya da ki, xata eləmədiyini və ya da ki, deyibsə necə edib, edibsə necə edib, yəni bunları açıqlama falan verəndən sonra və qardaşlar da yəni bütün suallarını versinlər, bütün cavabları alsınlar, qane olmazsa biraz başqa cür təfsilatı istəsinlər və s. Yəni deməyim odur ki, yəni o insan vaxtı ilə tələbələr tərəfindən, yəni bütün tələbələr tərəfindən toplanmış halda, yəni bəyan olub, cəhr olunub və üstündən artıq yəni 2 ildən də yuxarı keçib və bu günlərdə artıq ola bilər kimlərsə tərəfindən onun artıq tövbə elədiyi və ya da xatasından döndüyü bəlli olsun, aid olsun və o bilsin, bu tərəfdən çıxış eləsin və digər tərəf isə qeyd eləsin ki, yox, hələ o heç bir şeydən dönməyib, o hələ bəyan eləməlidir tövbəsini, nə xata elədiyini bildirməlidir və yaxud və s. Yəni, çünki cərh və tədil, yəni içtihadı məsələdir, ilzami məsələ deyil. Əgər kimisə cərh edibsə, digərlərini ilzam eləməlidir. Əgər kimisə kimisə tədil edibsə, digərlərini ilzam eləməlidir. Yəni, bu, əlhəmdülillə, əhlüsünnədə normal fikirdir, normal mənhəzdir və tarix boyu da bu cür və heç kimdən buna görə incimi və ilzam da eləmir və öz ürəyinə tabi olmayanlar da bidətə filan da deməli, bidətə filan da ittiham eləməyiblər. Yəni, mənim sözümün deyiləsi, yəni mənim qərarım budur, son rəyim budur ki, Allahın izni ilə, yəni yaxşı olar ki, qardaşlar bir də yığışsınlar və müəyyən məsələləri, yəni Əlxan Musa ilə bağlı olan məsələləri, yəni müzakirə eləyək, lazımsa qardaşı gətirək, qoy qardaşdan nə lazımdır soruşaq, nə lazımdır deyək və ehtiyac olarsa qardaş bir dərs hazırlasın, bir bəyanat eləsin. Yəni, bu cür davam eləməsi əlbəttə ki, yəni, mələ ki, düzgün deyil. Yəni, görərsən ki, biri məsəl üçün deyəcək, yox, mən danışmışam, onda heç bir problem yoxdur, artıq düzəlir və digər deyəcək, yox, heç bir şey düzəlməyib, o hələ filan mənhəzdədir, filan fikirlər var yox, və s. Yəni, bu da artıq görəcəksən ki, yəni, bir insan haqqında ayrı-ayrı ziddiyyətlərin olması, görürsən ki, tədricən tələbələrin arasında da soyuqluğa gətirib çıxaracaqdır. Və bu da əlbəttə ki, dəvətin zəifləməsinə gətirib çıxarır. Ona görə Allahın izni ilə
yaxşı olar ki, yəni dəvətçilər, tələblər bir daha birləşək, yəni yığışaq, məsələni müzakirə inşallah və kimin nə dəlil sübutu varsa qoyaq, aydınlaşdıraq inşallah, lazım olan qardaşı da çağıraq, ərz eləyək, bildirək, nə lazımsa deyək, tək ki kiminsə xatası isbat olunubsa, istədiyimiz odur ki, insan o xatasından dönsün, o xatadan döndüyün bəyan eləsin. Yəni biz kiminsə xatasının qiyamətə qədər iqrar edən toplum deyilik. Yəni əks halda bizimlə həddəlilər arasında heç bir fərq olmayacaqdır. Çünki həddədlər də insanın nə tövbəsini, nə xatadan qayıtmasını qəbul eləmirlər və deyirlər, aldadır, yalan deyir, fırradır, sizə belə deyir, falan yerdə belə deyir. Bu, əhlüsünnənin mənhəci deyil, bu, həddədlərin mənhəcidir. Amma əlhəmdülillah, biz həddədi deyilik, həddədi fikrində də deyilik və dəvətçilər arasında deməli, soyuluğun, rəy ayrılığının yaramaması üçün əlbəttə ki, məsləhət olar ki, tələblər birləşsin. Daha doğrusu bu barədə bir dənə yığışaq, yığıncaq olsun və nə tələb olunursa bəyan eləyək, tələbəni Əlxan Musayevə bildirək. Lazımdırsa, məsələn, deyək ki, bu məsələdə bir dərs hazırlasın, bildirsin. Tək ki, istədiyimiz olur ki, hər bir xatı eləyən xatasından qayıtsın.